Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva ötən gün cəbhədə baş verənlərlə bağlı Instagramda paylaşım edib. Paylaşımda deyilir: "Azərbaycan xalqı işğalla heç vaxt barışmayacaq. Bizim torpağımız, vətən uğrunda mübarizəmiz müqəddəsdir. Bizim işimiz haqq işidir və Allah bizimlədir. Düşmənə layiqincə cavab verildi və bu hər zaman belə olacaq. Biz daha da güclü olmalıyıq və olacağıq. Daha sıx birləşəcəyik. Şəhid analarına və atalarına öz dərin kədərimi və hörmətimi bildirirəm." Bu çətin günlərdə Azərbaycan xalqı sizinlədir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı əskirlərimizə tezliklə şəfa versin. Allah Azərbaycanı və xalqımızı qorusun.